Enerji Nazirliyi və Beynəlxalq Bərpa olunan Enerji Agentliyi tərəfindən regionda bərpa olunan enerjinin tətbiqini sürətləndirmək və yaşıl sənayeləşməni təşviq eləmək məqsədi ilə Mərkəzi Asiyada enerji keçidi üzrə investisiya forumu keçirilib. RTV Azərtaca istinadən xəbər verir ki, COP29 çərçivəsində təşkil olunan forumda Azərbaycanla yanaşı Qazaxıstan, Qırğız Respublikası, Tacikistan, Özbəkistan və Birləşmiş Ərəb Əmirliklərindən olan nazirlər, nazir müavinləri iştirak ediblər. Forumda Mərkəzi Asiya ölkələrində artan enerji tələbatını ödəmək, enerji mənbələrinin müxtəlifliyini təmin eləmək, iqtisadi artımı dəstəkləmək və iqlim məqsədlərinə nail olmaq üçün yaşıl enerjidən istifadəni artırmağın yolları müzakirə olunub. Bu məqsədlərə çatmaq istiqamətində Mərkəzi Asiyada sürətləndirilmiş bərpa olunan enerji tərəfdaşlığı adlı proqram təsis olunub. Proqram Mərkəzi Asiya ölkələrinin potensialını səfərbər edərək regional əməkdaşlıq çərçivəsində investisiyaların genişləndirilməsini, regionlar arası əlaqələrin gücləndirilməsini və sosial-iqtisadi faydaların artırılmasını hədəfləyir. Energetika naziri Pərviz Şahbazov qeyd edib ki, Mərkəzi Asiya üzrə enerji keçidi investisiya forumu regionda dayanıqlı enerji transformasiyasını sürətləndirmək, bərpa olunan enerji sahəsində əməkdaşlığı dərinləşdirmək və strateji layihələrin reallaşdırılması üçün investorları cəlb eləmək baxımından mühüm platformadır.